Rusiyaya və Türkiyə bayraqları altında üzən iki yük gəmisi Bosfor boğazında toqquşub. Türkiyəyə məxsus uzunluğu 90 metr olan Tahsin İmamoğlu quru yük gəmisi Koçayeli ailətindən Karadeniz Ereğli limanına, Rusiyaya məxsus uzunluğu 128 metr olan Rusiç 10 gəmisi isə Bursa vilayətinin Gemli bölgəsindən Rusiyaya yollanırmış. Qəza yerinə 3 kater və 14 qoşqu gəmisi göndərilib. İlkin məlumatlara görə xəsarət alan yoxdur, ancaq gəmilərə zərər dəyib. İstanbul boğazında daha bir gəmi qəzası yaşanıb. Belə ki, Tekirdağ vilayətindən Rusiyaya yollanan Volski quru yük gəmisi Türkiyəyə məxsus balıqçı gəmisi ilə toqquşub. Bu qəzada da xəsarət alanın olmadığı bildirilir.